Ukraynada savaşan tərəflər arasında ateşkəs imzalanması üçün Avropalı liderlerin Kiyev ve Moskvaya rəsmi səfərləri fonunda Almanya'nın Münhen şəhərində Beynəlxalq Təhlükəsizlik Konferansı 51-ci dəfə öz tarixinə başlayır. Bunu artıq bilirik. Əsas gündəm mövzuları ilə Ukrayna böhranı və İslam dövlətinə qarşı mübarizə olacaq. Konferansda Rusiya ilə Qərbin Ukrayna böhranı ilə bağlı əks mövqelərində hər hansı bir ortaq fikrə gəlinməsi mümkün olacaq mı? Bu suala Moskva büromuzdan Akşın Sabiroğlu cevap tapmağa çalışıb. Ukrayna böhranı səbəbindən keçən ildən bəri Rusiyaya qarşı iqtisadi sanksiyalar tətbiq edən Qərb bu addımlarını daha da genişləndirmək niyyətindədir. NATO'ya üzv ölkələrin müdafiə nazirlərinin dünən Brüsseldə keçirilən toplantısında isə Alyansın Şərqi Avropadakı hərbi gücünün Rusiya təhlükəsinə qarşı artırılması qərarı alındı. Bütün bunlar Rusiya ilə Qərb münasibətlərinin uçuruma doğru sürükləndiyindən xəbər verir. Rus ekspertlər 20 ölkənin iştirakı ilə baş tutacaq Münhen konferansında bu uçurumun qarşısını alacaq her hansı bir kararın verilmesi ihtimaline çok da inanmırlar. Münhen konferansında tərəflər arasında her hansı bir razılaşmanın elde edileceğine inanmıram. Çünkü Kiyev bu münaqişəni silah yoluyla hale edebileceğini düşünür. Qərb ise bu gerginliğin Rusya ile NATO arasında müharibiyet çevrilebileceğini anlamadıkça Ukrayna'daki böhran elə belə de devam edilecek. Объединенных вооруженных сил НАТО до тех пор конфликт будет продолжаться. Что конфликт этот на Украине порожден антагонистическими противоречиями глобального и регионального масштаба. Украина böhranı dünyanın en büyük güçlerinin menfaat çarpışmasıdır. Bu problemin həlli bu menfaatlerden biri kurban edilməsə mümkün olmayacak. Bugün Ukrayna böhranının diplomatik yolla həlli yoxdur. Diplomatiya yalnız karşı tərəflərdən birinin hərbi məğlubiyyətə düçar olmasıyla veya müharibəyə devam etmə gücünün olmadığını anlamasıyla rol oynayabilir. Rusya Prezidenti Vladimir Putin rezerv deyilən ehtiyat əskərlərin savaşa hazırlığını yoxlamaq üçün orduya çağırılmasını nəzərdə tutan fərman imzaladı. Rusiyada 60 yaşını keçməyən kişilər rezerv sayılır. Onların bu il ərzində 2 aylık hərbi təlim keçmələri nəzərdə tutulur.